Hörmətli izləyicilərimiz, bugün sizinlə növbəti uğurlu nəticəmizi paylaşmaq istərdim. Pasientimiz İdrak bəy bizə müraciət etdi. Hissəvi dişsizlikdən əziyyət çəkirdi. Biz ona implant əməliyyatı icra etdik. İstərdim ki, İdrak bəy öz fikirlərini sizinlə bölüşsün. Hörmətli izləyicilər, mən Rauf doktor haqqında internetdən məlumat almışdım və gəldim ona müraciət etdim dişlərimdə ağız boşluğunda olan problemlərlə bağlı. Rauf doktor tərəfindən düzgün, yüksək səviyyədə müayinə olunduqdan sonra cərrahi əməliyyatına verməsinə qərar verildi və doktor tərəfindən implantlar qoyuldu, ağrısız, yüksək səviyyədə. Mən gördüyü işdən tam razıyam və kimdə belə bir problemlər varsa ona müraciət etməyi tövsiyə edərdim. Hörmətli izləyicilərimiz, bizim əsas prinsipimiz pasientlərə düzgün müalicə planı tərtib etmək, vaxtında və yüksək keyfiyyətli dişlər təhvil verməkdir.